Salam, xoş gördük hər birinizi. Yenə də qarşınızdayıq. Mən də salamlayıram dəyərli izləyiciləri. Hər birinizi xoş görürük. Bugün çox maraqlı bir mövzu nəzərdə tutmuşuq. İndi necə alınacaq onu bilmirik. Amma əsas mövzumuz insandır. Çünki insan yaranandan elə bəşəriyyət, həm dini risalələrdə, həm fəlsəfədə, tarixdə belə məlum olur ki, bütün bəşəriyyət insan üçün bərqərar olub. Və insan da baxış bucağı fərqlidir, yaşam tərzi fərqlidir, bu fərqlilikləri, münasibətlər sistemini, çeşitlərini sizlərə anlatmağa çalışacaq. Görək, Ayda xanım haradan başlayır? Başlamamışdan öncə xatırladım ki, buraxılışımızı bəyənib paylaşmağı və rəy bölməsində də fikirlərinizi yazmağı unutmayın. Kanalımıza yeni qoşulan tamaşaçılarımızdan da abunə olmağı rica edirik ki, sayımız artsın və buraxılışı bəyənib paylaşın ki, daha çox insan müzakirəyə çıxartdığımız mövzularda suallar da yaza bilərlər. Bəli, fikrinizi bildirə bilərsiniz, yanaşmanızı göstərə bilərsiniz, bizimlə razı olmadığınız məqamları qeyd edə bilərsiniz, etirazlarınızı bildirə bilərsiniz və eyni zamanda suallarınızı da qeyd edə bilərsiniz, cavablandırmağa çalışacağıq. Mövzumuz nədir? Mövzumuz sevgi və sevgisizlik. Yəni, sevgisizliyin kökündə nə durur? Sevgi ümumiyyətlə nədir? Bunları aydınlaşdırmağa çalışacağıq. Səbul müəllim, nədir sevgisizlik? Çox çətin sual dəsində. Bəzən suallar sadə, ibtidai görünür, amma onun alt qatlarında çox böyük bir okean yatır. Mən düşünürəm ki, insan doğulanda, deyirlər ilk bir yaşda insan öyrəndiyi şeylər 20 yaşa qədər öyrəndiyindən daha çox olur. Çünki ilk dəfə insan görür, yemək dadır, nə bilim, səs eşidir. Yəni, sonrakı 19 ildə o sonra bəlli olan bir şeylər olur o. Yəni, o bir yaşdan. 1-2 yaşdan sonra tədricən qavrama zəifləyir. Qavrama zəifləyir və artıq bəzən onu öyrətmədən də bilir ki, oradan bir, məsələn, heyvan gəlir, ona qorxmalıdır. Ana nədir? Nə bilim, ata tam anlamır, amma ata evdə olmayan dağılır. Ata gələndə qaçır qarşısına. Yavaş-yavaş belə və tədricən onda ilkin sevgi, qorxu, ehtiyat etmə, duyğular formalaşır. Duyğular, nəyə ehtiyac olduğu, adi heç o qədər də insan qədər şuurlu deyil, heyvan görsüz azanda pişikmi oluyor, inək məliyir. Yəni belə ehtiyacını bildir hansısa formada, səsi çıxmayanlarda bir taqqıldadır, çabalayır ki, yəni mənə yemək lazımdır. Yəni belə-belə yavaş-yavaş insan o sevgi nə olduğunu anlayır. Sevgi əslində enerjidir, qida, insanın qidalandığı enerjidir. Bəzən mən deyirəm, sevgi o kişi-qadın sevgisindən danışanda deyirəm, sevgi odur ki, tən mənasız enerji ötürürsən. Və həmişə deyirəm ki, Allahdan sonra insanın dərk eləmədiyi amil sevgidir. Çünki nə qədər yazsalar da onun bir modelini, onun bir teoremini tapa bilməyiblər. Məsələn də həmişə, tax ki, əhya gecələrində oyaq qalmalıdır insan Allahın o müjdəsinə çatmaq üçün. Amma bəzən görsən, tənbəllik eləyib yatırıq. Amma bir oğlan bir qız istəyir, günlərlə yuxusuz qalıb o hardan yaranır o enerjini tutmaq olmur da. Bax, o enerji ilə, xəyallarla, yaxud da son görüşdə bir xoş sözü yadına salıb, yuxu falan qalır arxa planda. Yaxud da hansısa bir belə bayaboy deyirlər də bir güclü, nəhəng bir insana desən ki, 7 kənd burada susuz qırılıb batır, çıx o külünklə dağda orada su aç, getməz. Amma Fərhad Şirinin xətrinə gedir, o dağları yarır. Çünki o yorulmaq istəyən o sevgini yenə, sevgini ama o anlaşılmazdır. Rəhmətli müəllimimiz Yaşar Nuri deyirdi ki, mən o vaxt qız istəyirdim. Qışın o soyuğunda gəlib qarın içində 4 saat belə gözləyib evlərinə baxırdım ki, qız nə vaxtsa balkona çıxıb zibil qoyacaq qaba, mən onu görəcəm. Bəzən deyilə, indi o sevgi qalmayıb, mən elə deməzdim. Məsələn, bir dəfə sorğu qoymuşduq televiziyada ki, sizcə bugün Leyli Məcnun sevgisi varmı? Əksəriyyət deyirdi, yox, amma o cür olmur da, indi onun forması dəyişir. O cür, məsələn, bizim dövrümüzdə, o Sovet dövrünün 70-ci ilərində, ta ki, bir qız istəyirsə oğlan, məktəbli formasında. Məsələn, söhbət bəs edirdi ona, xəyallar uçurdu. Amma indi artıq
Yani bir kelime bir sözden heyecan, şiir, poema yazılırdı. Ama bugün mesela otururlar, mesaj yazır, söhbet yer, gelip haradasa bir ailevi kafede oturup çay içirler, çörek yerler, adi bakırlar. Hətta o sevgi münasibəti olmayanda, o vaxt bir qız bir oğlan, ya bir oğlan bir qıza salam verəndə bütün kənd deyirdi ki, onların arasında nəsə var. Artıq qıza, mental düşüncəyi, qıza sahib olan yox idi, filan kəsin oğluna salam verib, onların arasında nəsə var. Peşman olub salam verəndə. İndi də qalıb o mental düşüncəyi. Bəzi yerlərdə qalıb. Amma indi bugün, tutaq ki, bir subay olan bir qızla tanış olmaq istəyir. Gəl, otururlar, çay içirlər, söhbət edirlər, deyir. Yox, alınmaz da, bizim xasiyyət tutmur. Amma o vaxt elə şey olmazdı, deyir, adın çıxıb, bir söz var idi, biz şah vaxtı, bir olan bir qıza salam verən kim deyirdi, qaqa, alasan onu deyirdi, o söz var, alacaqsan, almayacaqsansa niyə qıza salam verirsən, yaxud da məktub yazırsan. Yəni bu sevginin kökündə mən düşünürəm ki, bizim hələ elmin və insanların tam dərk eləmədiyi bir enerji var. O. Biz indi insanlar arasında sevgini danışdıq, yəni məhəbbət formasına danışdıq. Bir də var kainata, dünyaya sevgi və dünyanın içində bizim təmənnasız gözlədiyimiz, verdiyimiz sevgi və ondan doğan sevgisizlik. Sevgisizliyin təməlində nə durur? Yəni, çarəsizlik mi durur, çarəsizliyin mi nəticəsidir? Dəyərsizliyin mi, nəticəsidir, ehtiyac hissidir mi, nədir əslində? Ümumiyyətlə, insan yaşamında mən müşahidə elədiyim qədər bu bir belə deyim, teorem deyil, qayda deyil, amma mən belə düşünürəm ki, insan yaşayır məmnun olmaq üçün. Ta ki, biz bu verilişi aparıq, bəyənən çox olanda adam məmnun olur. Biri hansısa bir yaradıcı bir iş, rəsmi çəkir məsələn, xoş istədiyini alır, məmnun olur. Adam var, marka yığır. Adam var, iki nəfərin arasını vurur. Dalaşanda qıraqdan baxıb, doğrudan da xoşbəxtcəsinə sevinənlər görmüşəm ki, ikisinin arasını vurur. Yaxud da kimsə bir çıxılmaz bir vəziyyətə salır. O el arasında prikol deyirlər. Yalana deyir, filan yerdəyim, gəl, filan iş görə, yaxşı iş var. O adam gəl, bu da qıraqdan xəlbət baxır. Yəni ondan məmnun olanlar var. Bu sevgi də o məmnunluq. Özünün dəyərsizləşdirildiyi sevgisizlikdən mi irəli gəlir bu hərəkətlər etmək? Sevgini anlamamaqdan məncə irəli gəlir. Sevgisiz o, qaldığı üçün bəlkə qaldı. Yəni, çox da sizin, çıxır. Sizin yanaşmanızda həmişə verilişdə dediyiniz burada artıq öz təsdiqini tapır ki, bəzən də uşaqlıqda keçdiyi travmadır. Sevgisizlikdir. Məsələn, mənim atam tutaq ki, tutulub, yaxud da rəhmətə gedib mən uşaq olanda, amma başqalarının uşaqları o içində formalaşdırır, onu qova bilmir. Onun üçün də valideynin gücü çatmasa da bir psixoloq lazım. Baxır, görür, hər gün bu məktəbdən çıxır, atası gəlib maşından götürür, nəsə alır, amma anası elə qayğılarla məşğuldur, bu onu görə bilmir. Və içində bir qisasçılıq hissi formalaşır, başlayır o uşaqlar hansısa bir formada, üzünü o tərəfə çevirir, partadan götürür, qələmi qırır, qoyur ora, deyir, mənim xəbərim yox. Hansısa bir formada qoy, o balans yaransın, də göğə. Yəni, ədalətsiz gördüklərini ədalətli formada bu, yerinə qoymaq çalışır. Bəli, bu formada və o təsəvvür edin ki, 3-də 4 doğayəndə qələm qırırsa, artıq bu böyüyəndə qələm qırmaqdan kifayətlənmir. O amma mənə, üzərində işləməklə, sevgili verməklə, psixologlara müraciət etməklə, əhatə, valideyn bunu bacarmışsa, əhatə də, onu dəyişmək olar. Bəli, əhatə də rol oynayır orada. Yox, el eləmə, o cür düz deyil. Mən birinci sinifdə, mən bir partada oturduğum qız var idi, əmək təlim dərsi idi, elə bil oğlanlar elə bekar otururdu, amma qızlar tikiş falan gətirirdi. Mən onun qayçısını əlindən alanda əlini kəsdi. Belə əlin içini kəsdi. Müəllim də gəldi. Uşaqlar dedi ki, səbuyu falan kəsin, əlini o kəsdi. O da gəldi, nə səbuyu, özüm kəsmişəm. Mən anlayışım yox idi o bari. Dedim, ilahi, bu niyə? Mən məsələn deyirdim, mən olsam deyirəm, falan kəs elədi, əlimi qanatdı. Amma gördüm, qız onu demədi. Sonra dedim, sən axı mənə elədim, sən niyə yalan dedin, özüm kəsdim, dedi, adamı satmaz. Onda hörmətdən düşüb. Bir də oxuyan qız dedi mənə. Sonradan sinif qonumuz oldu. Yəni hatta fikir formalaşdırdı. Mən dedim ilahi belə. Adi şey deyim də, mən Yevlaqda balaca xalam vardı. Onlara gedirdim, çayı həmişə axıra qədər içirdim. O çayın quruları yapışırdı da. Deyir, Aysa bu, niyə dibində bir az saxlamırsan? Deyim, heyifdir də çay. Deyir, çay doludur da. O vaxt biraz ucuz uyudur. Deyir, o mədəniyyət üçün. Məsələn, onu oradan qavrayırsan.
Başka şey başka mən da? Mən nə yadıma düşdü uşaq vaxtı həmişə deyirdilər ki, pambığı israf eləməyin. Çünki pambıq çatışmazlığı yaşaya bilər. Məsələn, suyu deyirlər necə israf eləməyin çatışmazlığı. İndi uşaq beynindən həmişə ağlımda o pambıq qalıb nəyisə az istifadə eləyərdim. Elə bilərdim ki, mən istifadə eləməsəm, o qalacaq, depolanacaq. Amma bu hər il yetişdirilən bir şeydir. Sadəcə israf baxımından deyirdilər. Mənim uşaq... Yox, hətta lazım olanda belə deyirdim ki, bunu eləməsəm də, istifadə etməsəm də olar. Ki, qənaat kimi düşünürdüm, amma lazım olanda istifadə etmək lazımdır, sadəcə israf formasında etmək lazımdır. Yəni, uşaq beyninlə bəzən görsünüz, o qavrama dəyişikliyi ola bilir. Gözü salavan torbaları artıq pulla verirlər. Çünki mən de xoşlayıram boş olanda, tutaq kimsə gözləyirəm bir parkda filan da. Bir reportaj çəkim, bir mənzərə çəkim, həmişə də tutaq ictimai siyasi mənəvi söhbət yaxud da akultik söhbət eləyəsi deyirsən ki, biraz insanların gözü, xüsusən də xaricdə filan da olanda. Bakıda bir dənə elə yeri çəkmək olmurdu da, tutaq ki, həyat yanı parklardan danışıram, mərkəz parklar təmiz olur. Hamısı kloklar tökülür. Külək vurur, hərəsi bir tərəfdə tutar ki, qəşək güldü, çəksən, bu tərəfə keçəndə görsən, sizi bil kimin bir kuloklar var. O, əslində o düşüncəniz doğrudur. Yəni, təmiz, mən təmizdim. Ümumiyyətlə, insanlarımız ictimailəşməyib tam. Məsələn, blokdan, balkondan bilə görsən, bir zibili tulladı aşağı. Amma i̇ndi öz, də var o. İndi də var. Də, hətta yaşa baxanda o hərəkəti görəndə adam dəyişikdə gəlir. Məsələn, bu anlamaq olmur. Mən Moskvada olanda 2014 deyəsən, darada siqaret falan çəkirəm. Qar yağıb, qar əriyib, fevral aydı. Taksidə gedirəm. Dedim, siqaret çəkmək olar, dedi, olar. Taksinin uzun yol gedirəm. Nəysə, siqareti belə çölə atanda, yer palçıq falan da qar əriyəndə necə olur, nə olsun asfaltda. Dedi, sən nə edirsən? Dedim, nə heç nə siqaret atdım, pəncərə qaldım. Dedi, sən atırsan ora, onun der kötüyün küləh vurub aparar, mən həyat evində qalam. Apara bilə mənim həyatı, mən nəvəm onu götürər, mikrob olar, filan olar. Dedim, hara getdi, çıxdı bu. Yəni, o bizimdir, mənimdir. Düşüncəsi biraz bizdən uzaqdır. Yəni, bu park da mənimdir, blokun ağzı padiyez deyilən, orada mənimdir, orada yaşıllıq da mənimdir. Amma ancaq evin içi, bu mənimdir, bizim direktor var. Zibiliyyat da evdən çıxıb qapıdan çölə atıb, orada saxlayanlar var ki, mənim deyil orada, nəyimə lazım, kim götürür, götürür. Yəni, biz birinci, ikinci sinifdə olanda direktorumuz gəldi, nə vecinizə, toz torpaq eləyirsiniz, batırırsınız, dədəniz alır da, arxayınsınız. Amma sabah canınız çıxıb, deyir, işləyəndə, o qəpik-qəpik yığıb, o kostyum alanda, elə qəşəb, bir dənə toz olanda belə. Doğrudan da o həddə çatırsan, görsən ki, başına gələn başıma çıxar. Ümumiyyətlə, mən bu insanlıqda tam anlamadığım çox şeylər var. Bax, biri tutaq ki, siz evdən çıxırsınız, 20 metr o tərəfdə bir dilənçi var. Hər gün ona 1 manat verirsiniz. 2 gün verməyəndə o söyə bilər adamı. Evet, belə əsəbləşə bilər. Hətta bəlkə dilinlə deyə bilər ki, indi niyə vermirsən, nə olub? O bir lətifə də var. Deyir, qızımı kösürdürəm, cehiz alım. Deyir, nə oldu elə, mən puluma qalıb sən qızın, mən pulumu ver. Yəni, insanları öyrəşdirəndə bəzən o siyasi hakimiyyətlər də bilir ki, məsələn, tutaq ki, işıq pulunu qəfildən ləğv edəsə, cəmat dua eləməyəcək. Deyəcək ki, bəs qaz pulu, qaz eləyəcək, bəs su pulu, bəs filan şey. Belə-belə, ona görə də onlar biraz onu tənzimlənmiş şəkildə, deyir, çox da irəli aparmamaq şəklində gedir. İndi inkişaf eləmiş dövlətlərdən getmir, digər o şərq, xüsusən də şərq dövlətlərindən gedir. Yəni, nə bilim, kiməsə daima əl tutursam, bir müddət fasilə keçəndə, verməyəndə görsən, anla. Bax, onu mən anlaya bilmirəm. Nədən öyrəşdirir bəlkə? Və öyrəşdirir bəlkə. Birinə hörmət edib onun işini görürsənsə, həmin adam artıq bunu sənin onun üçün etməli olduğun bir borç kimi görür. Nədən gəlir bu xüsusiyyət? Bax, bir onu bilmirəm. Bu insan yanaşımı tərzindədir. Bax, bəzən də olur, mən insanları barışdırma uşaqlıqdan xoşlanmışam, amma anlamadığım nədir? Tutaq ki, bu adamlar 20 il bir yerdədir. Çox əziyyətlərdən keçiblər, çox məşəqqətlərdən keçiblər, bir-birinə kömək ediblər, bəlkə ölümdən də qurtarıblar. Amma hansısa bir məqamda sözlər çəp gəlir və biri digərinə şillə vurur. Dərhal arada uçurum yaradırlar, o şillə yeyən.
Niyə? Çünki insan təfəkküründə böyük əksəriyyətin yoxdur ki, ancaq o məqamı götürür. Barışdırmanın ən yaxşı yolu bütöv götürsən. Yadına gəlir o vaxt xəstəxanada, heç qardaşların gəlmədi, amma bu adam gəldi filan. Onu düşündükcə bu son məqamdakı hiddət tədricən əriyir, soğurulur. Siz məncə burada problem nədir? İnsanlar insanı həmin ana görə deyirsə tanıyır və dəyərləndirir. Problem odur. Amma biz insanı onun ümumi xarakterinə görə dəyərləndirib qəbul etsək, həmin ana görə səhərləri... O əriyər. Bəli. İnsandır da həmişə. Yəni bu insan o. Bu bir məqamlarda var. Tutaq ki, düşmüşü xəstəxanaya. Heç əhəmiyyət vermədiyin bir adam görsən ki, gəlir yanına. Söhbət o yastığın altına pul qoymaqdan, meyvə yemək gətirməkdən getmir. Hər gün gəlir, maraqlarını soruşur, münasibət dəyişir. Amma sənə qardaş deyən, sənə yaxın dost, ürəyim qurban filan deyənlər görsən ki, heç vecinə deyil. Belə bəzi o fanat izləyicilərimiz var idi, o vaxt gəlirdi qəzetimizin oxucuları. Ürəyimdən xəstəxanaya düşmüşəm, sistemin altındayım. Həmişədən nəsə soruşurdu, deyirdim, yaxşı hesablayıb deyərəm. Təbii ki, təmənnası da mən müştəyinə işləmirəm. Gəlir, deməli, xəstəxanaya, palataya girib, deyir ki, Çabı müəllim, bəs evi satmaq istəyirəm. Bir dənə uğurlu vaxtı deyirəm. Deyirəm, axı, sistemin altındayım, mən infarkt keçirmişəm. Deyir ki, indi demirəm, amma sistemi qutarandan sonra deyərsiniz. Yəni, əl çəkmir də. Yəni, bunun beynində ancaq odur. Yəni o durumu anlamaq, durumu bəzən kiməsə zəng edirsən deyir danışa bilmirəm. Bəlkə bu bir polislə dalaş, kim nəsə dalaş polislədir. Dalbadal zəng edir. Məsələn mən tanıyana bilir ki, mən telefonu o ad boyu verirəmsə, deməli çox vacib işim var. Başqa məsələn vaxtsa... məndən də şikayət edirlər. Tez-tez axtarmırsan deyə başa sala bilmirəm ki, işləyirəm, vaxtım olur buna. Yox, mən belədir. Bax, Rafael Coşqun məndən oxuyub, onların nömrəsi məndə elə tələbə, demək olar ki, telefon çıxandan var. Mən onları nadir hallarda zəng edirəm. Biləm ki, adam məşğuldur. İndi sabah mən tutaq ki, bir Allah eləməmiş, nazirzad olsam, idarə rəis olsam, təbii ki, o qədər işlər artacaq ki, mən artıq telefonu götürə bilməyəcəm. Onda da o primitiv təfəkkürdə olan insanlar dəcəhədə vəsiyyə getdi daha, həddini aşdı, nə bilim, nə nədi. Ta ki, Milli Məclisdə deputatam səhərdən axşama qədər oradayam, iclasdır, telefonun səsini alıram ki, müzakirələrdə iştirak edeyim. Deputat olandan da telefonumuzu götürmür. Amma o durumu anlamaq lazımdır. İndi mən bilirəm ki, bunlar, tutaq ki, yaxın vaxtlarda konsert verəcək dostlar, orada məşğuldurlar. Vacib olmayandan sonra mən niyə zəng edeyim ki, çox adamım var da, deputatların da var, indi siz də jurnalist olaraq olur da, hər dəqiqə də zəng eləmək olmur. Bax, belə bir şeydir, sevgidən gəldi çıxdı harlar, əslində bu da onun içindədir. Sevgi ilə böyüyən insanlar, uşaqlar və sevgisizliklə böyüyən uşaqlar və sonradan insanlar, şəxsiyyətlər fərqi nədə görürsünüz? Çox böyük fərqi var. Məsələn, adicə... sevgi ilə bir sevgisizliyi haradasa işıqlandırdıq, sevgi ilə böyüyənlərdə necə olur bu reaksiyalar? Yox, bəq, onu da deyirəm ki, yəni o dalaşdırandan məmnun olanlar kimi, məmnun olan adamlar olduğu kimi, kimsə barışdırmaqdan da məmnun olanlar var. Sevgiyyətdə olan insanlar. Baxır gör ki, kimsə, məsələn, biz teatrda işləyirik, bir kasıb bir aktyorumuz var idi. Şuşa teatrında o vaxt işləyəndə ona, o da qüruru var idi, o direktor Yadigar Muradov, Aşıq Yediyar kimi tanınan. O istəyirdi ona bir şirvan verə, amma bilmirdi necə verə ki, pis çıxmasın. Məsələn, şəkil qoydu bir etüddə, bir oğlana qız komikada rəsm məsələ. Deyirdi, buna söz altı kim yaza bilər? Mən də o şeydə çox peşəkaram. Kim yaza bilər buna, görüm kim tam tutuzdurur da. Məsələn, mən bir şey yazırdım kağıda, mən bir şey, baxır, dedi, yox, bu yaxşı yazı, deyir, kim yaxşı yazsa bir şirvan verəcəm, ona o cür verirdi, deyirdi, neyini, yəni istəyir o məmnun olan hallar var, müharibədə də o çox, çox metoddur. Yaxşı metoddur, yəni həyat da görüb götürmədi. Sevgi və sevgisizliyə gəlincə, Həzrət Peyğəmbərimiz tez-tez cümə namazından sonra, yaxud da başqa həftədə bir dəfə haradasa gedirdi o yetimlər olan yerə, onların başına sığal çəkirdi sağ əlinə. Deyir ki, çünki onlar o sığal, əldə nəsə vardı, görsün salavatda da, deyir ki, nə qədər savabı var onun. Gəlib sığal çəkirdi və deyirdi ki, elə olanda onlarda o kişi ata enerjisi olur.
İndi enerji demirdi de, yəqin ki, nə bilim, o nuru deyir, nəsə deyir. Və onlar ata enerjisi hiss edirlər. Mən uşaqlıqdan gördüm, bizim kənddə, Rusiyada olan, Rusiyada yaşayan, daha doğrusu işləməyə gedən atalar var idi. Mənim lap yaxın qohumlarımdan da var idi. Maşında göndərirdi, yaxşı pul da göndərirdi. Bizim aldığımız maaşdan bəlkə 20 dəfə çox pul göndərirdi evi falan remont eləməyə, amma təmir eləməyə. Amma onun, məsələn, oğlanlar vardı ki, sıskadı, elə bil o enerjini görə bilmirlər. Belə, elə bil o, bilmirəm, o üzdə o hiss olunur, o sifət oxuyanlar onu daha yaxşı bilər. Yəni, təbii ki, bu... Bəzən bənzətmə də olur, gözəllik daxildən gəlir, üzə nur verir. Bax, burdan doğur, insan içi nə qədər gözəl olarsa, sevgi ilə dolu olarsa, onun xarici gözəlliyi deyil də, daxildən gələn gözəllik üzə qopur. Amma belə çox gözəl adam görə bilərsən, amma qanı acı gələ bilir. Yox, mən o sifət gözəlliyini aldanmıram. İnsanın gözündədir, gözü dəyişmək olmur. Gözündən baxanda görürsən ki, bəzən bəlkə də kənardan o qədər qəşək görünmür. Amma onun o gözün içində... Gözəl enerji. Gözün içində onu görürsən ki, adam elə xoş gəlir. Elə adam görəndə, biz bu barədə danışmışıq o tən verişlərdə. İstəyirsən yanında otursun, danışsın. İstəyir kişi olsun, istəyir qadın. Bir psixoloq var idi, qadın, bir 60-dan çox yaşlı. Həmişə bizim o vaxt redaksiyaya gəldində yazı gətirirdi. Əl çəmir, deyim, sən Allah otur, danış. Adam o qədər o məmnunluq enerjisi gəlir. Bilirsən ki, bir də bir şey var enerji ilə bağlı. İnsanın beynindən kainata, həmişə deyirəm onu, kainata müxtəlif mesajlar gedir. İstək mesajları, arzu, niyyət mesajları. Biz o kanala nə qədər çox yaxşı şeylər buraxsaq, qabağımıza da o çıxır. Amma bəzən, məsələn, mən görürüm, hansısa bir zaman kəsimində mənim ətrafımda harada əclaf, yaramaz, şarlatan var, o yığışıb. Deyirəm, səhv, sən antinlən yaxşı işləmir, deyəm, əcazı mənə də. Deməli, mən onu çəkirəm. Amma bir də görsən, elə gözəl, heç üstündə pul olmur, müəyyən problemlərim var, amma o qədər xoş davran. Niyə onu eləməyək? Dükanda, məsələn, İranda dükanda hər şey tökür, bir şey axtarsan da tökür, biz xəcalətimizə nəsə bir şey alarıq da. Deyirsən ki, utanırsan, deyirsən ki, valla, nə bilim, mən istəyən yoxdur, deyirəm, olar ki, deyirəm, əziyyət də verim, deyir, işimin adı burada, burada elə oturmalı deyiləm ki, amma bizdə çox yerdə bir kişidən baxsan, deyir, əlini vurma, alırsan, almırsan, çıx get. İndi təsəvvür olur, çantaları düşürdəsən, ya sviterləri düşürdəsən, baxasan, bəyənməyib gedəsən, söyləyir ki, salam verəndə bir təbəssüm olsun. Ha, görsən ki, məsələ deyirsən, salam verə ki, belədir, əlləyək salam. Salamı verəndən daha gözəl almaq savabdır. Hə, o hə, deyir, 1% salam verəndədirsə, 99% savabı, 99% savabı. Bir də özünün saytı, qəzəti filan üçün bu, yəqin ki, belə varı, pulu aşıb daşıb. O, bəzi şeylər var, həyatın tutaq ki, bir 140 qolu var, onun 10-15-ini özünü öyrəndin. Birini evdəki ailə üzvlərinə, bacıdan, qardaşdan böyüksə, öyrənsən. Birini qonşudan, birini sinifdən, işdən, istehsalatdan. Amma elə şeylər də var ki, görsən, onlar boş qalır. Səbur Ömərim, Dostoyevski deyirdi ki, dünyanı məhəbbət, sevgi xilas edəcək. Edəcəkmi? Nə vaxt olacaq? Nə vaxt dünyamız xilas olacaq? Hüseyin Cavid də gözəlliyi Tanrı adlandırmışdı. Elədir mi? Bəli, əlbəttə. Bax, bayaq dedim, Allahdan sonra dərk eləyə bilmədiyimiz ikinci amir, ikinci anlayış sevgidir, məhəbbətdir. Sevgidən də təkcə, bayaq dediyimiz kimi, oğlan qız sevgisi deyil. Ümumiyyətlə, böyük, irfani sevgi deyək. Müharibələr nədən olur? Tamahdan, hikkədən, hakimiyyətlik hərisindən bu ölkə mənim olmalıdır, ora mənim olmalıdır, mən dünyaya belə düşməliyəm. Nüfuz məsələsi. Nüfuz, bunlar da negativ şeylərdir. Onun sevgisi olsa, tutaq ki, niyə Əmir Teymur gedir Hindistanda adamları qırmalıdır, niyə Makedoniya İskəndər gəlib bizim Qobustana qədər, Bərdəyə qədər gəlib cəmatı qırmalıdır. Mən qoy görsünə ki, filan yerdə, hər yerdə mənim adım var. Yəni, sevgi olsa nə olar, deyər, nə olar, nə gözəldir, bax, bir Çinlidir, sarı gözü qıyıq, bir qaradır, bir ad, hamı bir yerdə yaşasın. Bir multik, cizgi filmi vardı Ruslarda, Ribyata Davayçi, Jit Duruşma, o yazmadı, işte siz onu deyərlər, Liapold. Yəni, o cür olur, o da biraz inanmıram. Bax, bura cənnət deyil, buranın öz qayda qanunu var. Məsələn, mən çox psixologdan müsahibə almışam, amma siz deyir ki,
müharibəsiz mümkün deyil. Dünyanın inkişafı üçün müharibə lazımdır. Onda adam şok olur. Və bir dəfə deyəsən, ilk verilişlərimizdə sizinlə danışanda demişdim, bir dəfə bir xaricdən tərcüm olmuş bir yazıya baxdım, deyir, planetimizə xeyir verən yeganə insan. İlahi, bu kimdir? Yeganə insan planetimizi xilas edən yeganə insan deyəndə kim nəzərdə tutur? Dərhal diqqəti çəkdi. Deyir ki, Çingiz Xan Moğolların rəhbəridir. O vaxt yürüşləri, hücumlar zamanı minlərlə kəndi, yüzlərlə qəsəbəni, onlarla şəhəri yer üzündən sildi. 40 milyon insan öldürdü. 40 milyon indinin özündə də çoxdur. Görürsünüz, Ukraynada bir ildə müharibə gedir, heç 500 minə çatmayıb da, heç 400 minə də çatmayıb. Təsəvvür edin ki, o vaxt, adamların qıt olan vaxtı, heç dünyada bəlkə 2 milyard adam yox idi. Deyir, əgər o adamları Sibir ərazisində falan da qırmasaydı, dünyamızın təbii oksigeni olan Sibir meşələri indi yox idi. Orada şəhərlər, milyardlarla insanlar yaşayardı. İkinci də yazmışdı ki, 16 ildə ikinci planetə xeyir verən hadisəndir. 16 il ərzində Çində tayfa davasında 22 milyon insan ölüb. Əgər o ölməsəydilər, indi Çinin əhalisi 5 milyarddan çox olardı və Çində heç bir, Çinin də çox gözəl təbiəti var. Hətta mən deyərim, Hindistandan da gözəldir. Çox eksotik bir təbiəti var. Hə, deyir, indi o meşələr falanlar olmazdı, hər yerdə qəsəb. Təbiət ümumiyyətlə özünü tarazlayır da, təbii fəlakətlər, ölümlər, müharibələr, bunları biz elə orta məktəbdən, coğrafiya dərsindən keçə-keçə gəlmişik. Təbiət və indi tanrı deyirik, idarə edicidir. Yəni, özün tənzimliyə, tənzimliyə gəlir. Hətta bəzən böyük bir şəhərdə vəba xəstəliyi hamısını öldürür. Bəli. Yəni, artmağa bu da var, amma görür belə bir belə hallar da var. Ona görə onu biraz, nə bilim, biz bir insan olaraq, məsələn, biz həmişə deyirdik ki, keçmiş döyüşçü olaraq, müharibə eləməliyik Qarabağda filan da, görürsən, kimsə biraz romantikcəsinə deyir, bəs analar, anaların axı deyir, göz yaş axacaq, nə edəcək? Bunu necə başa salasın? Yəni, müharibə eləməliyiksə, deməli, qan töküb eləməliyik də, başqa variant yoxdur. Ya gərək xeyli güzəşdə gedəsən, biz vətən deyirik filan deyirik. Bu... İnsanların seçilməsi, indi psixologlar kateqoriyalara ayırırlar insan xüsusiyyətlərini və 4 temperament formalaşıb da psixologiyada var və bu temperamentlərə xas olan insanların təbiəti bir-birindən fərqlənir və bu fərqlilikdə insanlara bax belə bir-birinə mübarizə aparmağa, bir-birinə razılaşmağa haradasa, razılaşmamağa dediyiniz o məqamlar bundan irəli gəlir. Bu barədə fikirləriniz? Elə əslində o 4 temperament tipi ilə astrologiyada olan o 4 ünsür, torpaq, od, su, hava çox uyğunluğu var. Məsələn, çılğın olan od ünsürü tutaq ki, qoç, şir, ox atandır. Onlar xalerik. Xalerikdir. Məsələn, su ünsürü qismən pasivdir, xərçəng, əqrəb, balıqlar. Bunlar təbii ki, bir-birindən, ona görə bəzən deyirlər, bu ünsürlər bir-birindən uzlaşmır. Əslində, uzlaşar. Çünki birində olan o birisində yoxdur. Bir, mən çılğınam, əllə, qolla danışıram, o da çox təmkinlə danışır. Məsələn, siz torpaq ünsürüsünüz, təmkinlisiniz. Mən nə qədər özümü sıxsam da əl-qol hərəkət edir. Mən sizdən nə isə öyrənməyəm. Bəzi məqamlarda bəlkə siz çılğın olub qarşı tərəfə həqiqəti deməlisiniz, amma bu tempdən çıxa bilmirsiniz. Siz də tutaq ki, od ünsürlüdən, ünsürlüdən... Amma çılğın olduğun, yəni emosional olduğun məqamlar olur. O az olur. Nə olsun, mən də çılğınam, amma kimsə nəsə deyəndə o heç kim gözləmədiyi halda deyirəm mən, necə deyirsə, necə deyir, axı bu adətən belə deyəmir. Amma var xarakterin özünə hopdurmaq, çox çətindir, amma mümkündür. Bu temperament tipləri də, məsələn, ailə institutu ilə, ailə gedişatı ilə, olaylarla maraqlarında görsən ki, boşanmalarda, bu qarşı durmalarda onun rolu olur. Məsələn, biri çılğın temperamentli, biri çox sakit. Bu, fiziki cəhətdən də özünü göstərir. Verişdən öncə də sizlə danışdım, elə var, tutaq ki, iki bacıdır. Biri sər-sər durur, evi süpürür, yemək pişirir, neynir? Bu, hələ durub geyilənə qədər, filana qədər, o deyir, adamın ürəyi çəkilir. Var elə insan. İndi təsəvvür, ikisi də o ağır templidirsə, təsəvvür edin ki, bunu
gözləyən bəzi kişilər var, yoldaşın gözləyir. Düzdür, bəzənmə olsa qadınlarda uzun çəkir, amma o tempdə aşağıdırsa, artıq bir saatə qədər və bu o ritmin sürətini görmür. Həmin o qadın yaxud da kişi. Nə bilim, biz kətdə... O zaman ailə quranda həmin güclər deyirik, amma bu xarakterə, temperamentlər uyğun gəlməlidir. Çılğınla çox, məsələn, melanxolik insan yəqin ki, bir yerdə daha uzun müddətdə yaşaya bilməz. Çox çətindir. Məsələn, ikisi bir yerdə olanda artıq, bilirsiniz nədir, o tempi aşağı olan hər şeyin sürətli getdiyini görmür. Məsələn, istənilən adam oturur maşına, Kürdəmir yolda, trastdır. Hamısı 120 ilə, 160 ilə, qayda 120-160 tutaq ki, amma 110-dur məsələn. Bu amma 40 ilə gedir. Biz görürük, hamı keçdi, deyirsən, sürəti ver. Amma bunlar onu hiss eləmir. Bunlar elə düşünür ki, ritim, sürət elə bu qədərdir. Ətrafa fikir verə bilmirlər, o gəldi, götürdü, elədi, nə bilim, tez götürdü, nə bilim, kağızlar gətirdi, qol çəkdi, apardı, qarışqa kimi işlədi. Amma bu arxayın çox belə. O da bir xoşbəxtlikdir. Amma axı, gec qalır. Lap gec yox, amma təmkin çox gözəl bir şeydir. Təmkin də, yox, fiziki... Asılı olmamaq, başqalarının fikrini önəmsəmək. Yəni, elə fikir var, önəmsəmək lazımdır, amma başqasının fikrinə görə həyatını qurmamaq. Mən niyə deyirəm, o dağlardakı çoban ən xoşbəxtdir. Emosiya yox, filan yox. Canavardan qorxmur, qoyun quzu ilə təbiətin hər çiçəyini bilir, acır orada olur bir dənə bitkinin tacını götürüb yeyir, bütün günü tox qalır, o necə ki adama sistem vururlar, acımırsan, xəstəxanada filan da. Hər şeyi bilir, onun nəyinə lazımdır Fələstinlə İsrail arasında nə oldu, Tayvanda nə oldu, burada hansısa bir müxalifətçi iqtidarlar nə dedi, iqtidar hansı qərar verir, otur özü südündən yağından yer, doğrudan da xoşbəxtdir, bəlkə də biz o vaxtda çatan, mən o yaşa yaxınlaşıram deyə, bəzən deyirəm, nə var bu səs-küylük şəhərdə? Bax, biz küçədə durub, maşınlar gedir də, tutaq ki, evin yanına. O, biz bilmədən şuur altımızı zəlil günə qoyur. Daima səs. Amma gedib o dostumuz Vilayət bəy, jurnalist, o bir də görsən gedir, gözəl bir təbiətdə şəkil çəkdirir filan. O onu daha yaxşı, o tez-tez gedir. Bəzən o... Gözəlik verir adama. Bəs həftə sonu istirahat bunun üçün lazımdır da, biraz bu gərginlikdən. Sizə bir variant deməz, tamaşaçılar siz də quradın. Mənim xaçmazdan bir dostum var, ayda bir 600 manat filan maaş alır. Hər şənbə gəlir avtovağzala, ilk eşitdiyi söz olur. Məsələn, Qubaya bir nəfər, Kürdəmirə bir nəfər, İmişliyən bir nəfər oturur maşına gedir ora. Çıxanda bilmir ara gedir. Gedir çatır rayona, orada nahar edir, şəhəri biraz gəzir, axşama doğru da qayıdır. Çayxanada filan da oturur, cəmatla ola bilər söhbət edir. Sabah gün gəlir, yəni o biri həftə, gəlir deyir Şəmkirə iki nəfər, minir gedir Şəmkirə, heç vaxt görmədi Tahkı rayonudur, Qazağa, Mingəçevirə. Bu çox qəribə bir tapıntı, deyil o? Əslində sevgi ilə budur. Gedir, öz üçün həyatını gedir, yaşayır. Gedir, baxır. Pazar günləri ailəmlə oluram. Amma belə öz üçün gedir, yoldaşlıq getməz adətən. Amma gəlir, nə bilim, bir dəfə amma deyir, sər-sər tezdən getmişəm, dedi Naxçıvan, avtobus gedir 20 manata. Deyir, mindim getdim, xarç pasportum falan var da, deyir. Mindim getdim Naxçıvandan da, deyir, amma orada bir gün qaldım da, məcburum da. Ayrı variyyət yoxdur, aslında çox uzaq yoldur. İran ərazisinə keçməyinə. Yəni, belə baxırım, durdan nə gözəl variyyatdır. Çox adama demişəm, həftədə bir dəfədir də, nə var ki orada? İndi çox uzağa, Astaraya, Qazağa biraz zülüm olar, amma yaxın bölgələrə, məsələn, Şirvana, Salyana, məsələn, bu tərəfdən Siyəzənə filanı getmək olar, o tərəfdən, nə bilim, Şamaxıya. Yəni, bir sözlə həyatı yaşamaq lazımdır, doğduğunu. Ona görə o sevgi, onu gətirirəm ki, biraz kənardan istiqamət verən olmalıdır. Niyə Peyğəmbərimiz deyirdi ki, uşağın, valideynlər əsas tövsiyəsi oldu ki, uşağınızın hansı uşaqlarla oynadığına, dostluq elədiyinə mütləq fikir verin, onların da ailəsinə. Məsələn, oğlan qız istəyir, bəlkə bunun ailəsi yaxşı ailə deyil, nüfuzlu deyil, bəlkə də heç atanası yox, babası bir nankörlük edib. Valideynlər bilir, deyir, yox, o qız sənlik deyil. Bəzən gənclər elə bilir ki, məhz qıza görə deyil, heç qızı görmüyüb valideyn. Deyir, yox, mən onlardan qız almaram. Qorxur da, o zatı qırıq deyirlər də, zat belə bir damar kimi gözəl, orada bir
şeyim var. Ama mən baxsa gəlir çıxır. Haqsızlıq da ola bilər. Haqsızlıq da olur. Bəlkə o dəyişir, bəlkə də o xasiyyət elə deyil, bəlkə o başqa cür qavrayıb. Özünü görə, başqa cür formalaşdırıb. Mövzu yenə qarışdı, amma temperament tipləri ən azı bir psixoloqdan məsləhət eləsin, yaxud da testlər var. Eləsin ki, mən məsələn xolerikəm, ikisi birdə olsa yaxşıdır, eyni temperament. Amma ikisi də çılğın bir yerdə nə olur? O da yaxşı. Bən, o da yaxşı. O da olanda birisi olmalıdır, atalarımız deyib. Yox, yox. Mən bir jurnalist xanım bir status yazmışdı illər öncə Facebook'a deyir. Anam deyirdi, biriniz o da olanda biriniz gərək soğ olasınız. Deyir, ailə qurdurdu mənə, məhz o sözünə görə evləndim, amma deyir, o su mənim odumu söndürdü, biz ayrıldıq. Belə bir təsirli bir şey var. Yəni, həyatın hər forması var. Görsünüz hüquqşünaslar, mən o peşəkar hüquqşünaslarla söhbət edəndə deyir, məhkəmədə bir gözlə görülən, bir cinayət eləməyibsə, bir tutaq ki, mal davası varsa, mülk, yəni mülk mal davası varsa falan, istənilən adamı xilas eləmək olur. Bir var kimsə gələ öldürə, yaxud da bir yeri yandıra, oğurluq eləyəndə də min adam görür, o yox. Amma bəzi şeylər var mübahisədir, yox, məndə günah yoxdur, səndədir, o deyir, yox, səndədir. Bax, orada deyir, peşəkar hüquqşünas istədiyin situasiyanı eləyə bilər. Hətta onu dəqiqləşdirə bilmədiklərinə görə cinayət məcəlləsində yazılır ki, filan iş görənə 3 ildən 5 ilə qədər. Yaxşı hüquqşünas, məsələn, dövlət tamçısı evə deyə bilər ki, bu qəddarcasına bunu eləyib, bilə-bilə, uzun müddət filan 5 il uzada bilər. Amma onu müdafiə edən deyə bilər ki, yox, bu birinci dəfədir bu işi görür. Ailəsində məsələn 3 körpəsi var. Nə bilim, bu vaxtı ilə Qarabağ döyüşlərində olub. Belə bir onu azalıb. Yəni o qədər heç kim deyə bilməz ki, mən bunu belə eləyəcəm. Heç vaxt demək olmur. Yəni həyat o qədər rəngarəngdir. Əslində bunun özü də gözəllikdir. Hamı xolerik olsa nə olur? Melanxolik də olmalıdır. Baxsan görsən, nə bilim, hamısından olmağı da gözəllikdir. Amma bəzən bir yerdə olanda bir dostum meşə salma düşdürdü. Müxtəlif ağaçlar qoyublar orada, müvəqqəti suyun içinə, yaxud da torpaqda. Deyirdi, bu ağac o tərəfdən əkin, bu ağacların arası 50 metr olmadı. Deyim, niyə deyir, bu ağac, o ağacının yola getmir. Dedim, necə? Deyir, bunun tozu onu qurudur, onun nə bilim, nəyi buna nə eləyir, inkişafdan qalır, bir-birini uyğunlaşmırlar. Meşədə gərək bu tərəfdə tutaq ki, kükünardırsa, o tərəfdə fıstıq ola, bu tərəfdə. Meşə salma bizdə deyin, amma torpaq da şumluyub ağac əkəcək. Sən demə, o ardıcıl olmalıdır. Məsələn, meşədə çınar görsün, çobaq. Çınar meşəsindən getmir söhbət. O qələmə deyilən gedib əkmək olmur. O cür deyil. İsmailli yolu 2 gündən bir sökülür, uçur. Çünki orada meşəni qırdılar vaxtında. Axsu Perevalında, yəni Dolanbacında, digər yerlərdə. Çünki o damarlardır, torpağı saxlayır. Mən elə sevinirəm bəzən, bu rayona gedəndə görəm, elə yerə var ki, sapsarı torpağıdır. Orada iməcili yeriyib, partiyalar filanlar, ağaçlar əkiblər. Artıq onun dizə qədər torpaq yaranıb, ot yaranıb orada. Getdikcə yavaş-yavaş o duz da çəkilir, onun tərkibi də formalaşır. Bu ağac elə belə deyir, bəs Çingiz xan ona görə deyirəm ki, deyir o meşə təbii oksigendisi bir. Yəni, hər şeyin öz yeri olmalıdır. Öz yeri olmalıdır. Qabil demişkən, müsibət oluruq, biz səhv düşəndə yeriniz. Ona görə səhvsiz də olmalı. Səhv, nə bilim, səhv ona görədir ki... Səhv düzləri göstərmək üçün lazımdır, amma böyük səhvlər artıq fəlakətə gətirib çıxarır. Yox, o vaxt Sovet dövründə bir film var idi. Başrolda Azərbaycanlı cavan aktyoruydu. Şəhzadə hazır, yox, Əla Həzrət hazır ol. Ya bu Sovet dövrü, Hindistanda ya haradansa bir şəhzadə cavan, uşaqda 7-də filan da oxuyan, 6-da, 7-də gəlib SSR-yə qonaq. Rusiya çəkmişdi, amma Azərbaycanlıydı, həmin o biraz qaraşın oğlan idi. Gəlir orada, bu sarayda böyük-böyük pəhlivanlarla bunu güləşdirilir, hamısı özü yıxılıb. Gəlir burada pionir düşərgəsində güləşir, hamı bunu yıxır. Deyir, bura necə ölkədir ki, deyir, mən orada hamını yıxırdım. Ağır müəllimin biri başa salır, pionir, o lager, düşərgənin rəhbəri. Deyir ki, sən kralın oğlusan deyə, yaxud da şahın oğlu, qardaşısan deyə, yalandan eləyirlər, səni aldadıblar, o da hirslənir. Amma buna öyrədir, o fəndləri öyrədir, doğrudan doğruda bütün hamını yıxır. Çünki şərq adamıdır,
güclüdür, at çapır falan, bunlar yaxşı bilir, ox zad ata bilir. Ama güləşdə öyrədir, fəndə hamını yıxır, deyir, indi gedəndə mən başqa cür olacağım. Bak, bu istiqamət verən olmalıdır. Bəzən insan görsən, nə bilim, gözəl əl qabiliyyəti olan xanımdır, yemək pişirir, paltar tikir, hər şey söhbətə də açıq. Amma bir də görsən, məsələn, maliyyəni təyinat üzrə xərcləməyi bilmir, bərbad eləyir. Bilmir evə hardan başlasın, nə lazım. Yaxud da pul yığımcıldı, amma dedikoducudur. Eləsi var, həm evdə kişinin başının ətini yer, amma çöldə deyir kişi... Klasırsız da xanımlar. Amma kişi deyir, nə danışırız, o nə desə mənim üçün əmirdir. Yaxud da tərsi, kənarda nəsə deyir, evdə sakit durur, qulaq asır. Yaxud da tamam başqa, ailəyə münasibəti yaxşıdır, başqa şey, əl qabiliyyəti zəifdir. Bu kişiyə də aiddir, müəyyən şeylərdir. Amma... yəni, qadınlarda tez gözətdir. Yox, yəni. Qadın böyük qüvvədir. Amma yəni insanlardan alıb ailə kimi olmasın. Müəyyən şeylərdə görürsən ki, bu niyə belə olur? Mən... Amma hər kəs də mükəmməl ola bilməz. Dediklərinizin hamısını bir insandan tələb etmək mümkün, də düzgün deyil. Mümkün deyil. Yəni anlayışlı qarşılanmaq, yaxud da bəzi şeylər dəyişmək olur, 70 yaşda da dəyişmək. Mən bəlkə də bir... Atalarımız 40-a qədər dəyişdi. Yalan, dəyişmədi. Cəmaat 70 yaşında prezident olur, 80 yaşında prezident olur. Deməli, o dəyişə bilir də. İdarə etmədə olmayan adam, kənarda olan... O yetişdirməkdir, dəyişmək yox. Xasiyyət nə varsa o qalacaq. Sadəcə yona bilərik. Müəyyən məqamlarda, məsələn, bayaq dediniz deyil, temperamentlərdəki özü-öz üzərində işləyir. Məsələn, çox çılğındırsa, sonradan özünü, məsələn, biraz təmkinini apara bilir, özünü öyrədir. Bu, haradasa bir qatqıdır, tərbiyələndirməkdir, amma dəyişmək deyil. Yəni, əsas özü nədirsə o qalır. Yox, olur, olur. Məsələn, o qədər... Tərbiyələndirmək önəm daşıyır. Yox, o qədər... Hər bir insan üzərində işləməlidir, özünü yetişdirmək bacarmalıdır. Nəsil xətti tərtəmiz olan adamlar var, gözəm bir mühitə düşür. O nəfsani hisslər də o içərdə olur. Hər bir şey var. İstədiyimiz mənə bir şey deyirəm. Hər ikimiz ən pis söyüş söyə bilərik. Amma adam var ömrünün axına qədər dilinə gətirmir. Adam var. Şuna deyilmir ki, insan ən yırtıcı heyvandır əslində. Bizə sadəcə bura pullar şuur verildiyi üçün biz onu tənzimləyir və tərbiyələndiririk. Pul qabını çıxarıb bura pullar töyümüzü çıxmısınız özünüzə çay gətirmək. Orda məsələn mən 1 manat götürsəm sizin xəbəriniz olmaz. Amma adam var qətiyyən heç elə bil buna başqa şeydir də orada bir stəkan durub. Amma adam da var görsən biri mən görürəm də nəsə alanda növbədə kimsə belə çıxardır 100 diflam. Birdən görürəm elə baxanlar var ona. Nəfsə tox deyil. Nə, o alınmır. O da yenə də uşaqlığa dayanır, bax. Yenə ailə tərbiyəsinə, sevgiyə, sevgisizlikdir. Uşaq əgər doyubsa ondan, doyacaq, doymayıbsa o formada gedir. Bir döyüş yoldaşımız yaralamışdı, o məndən qabaq yaralamışdı. Getdik bir başqa yoldaşla, acından ölürük. Onun da yanına çoxlu yeməklər gətirir, ona çatası deyir. Bir də bir tikə siz deyən siz Allah, bu da nə bilim, acılar var deyə onu təsvir eləmək istəmirəm. Dedi ki, yox, toxam, valla toxam, nəsə dedim, bax, sən toxduyorsan, niyə and içdin, deyir ki, mən onu demirəm, deyir, mən nəfsimin toxuyam. Sonra oradan çıxdıq, getdi çörək yedi. Yəni, insanda o, deyirəm, o birinci sinirdəki qızın əlini kəsdim, dedi, yox, eləmədi, özümü elədim, bir şok oldum ki, ilahi, insan deməli, müdafiə edir, mən desə nə olacaqdı, məlim mən bir kişilə vuracaqdı, döyəcəkdi. Amma onu eləmədi, eləmək istəmədi. Buna bənzər... Əqidəsi mükəmmədir. Belə baxdım, dedim, halal olsun da. Yəni, belə şeylər biz həyatda çox görmüşük. Ona görə də, elə danışdığımız əslində elə o sevgi və sevgisizliyin bir hissəsidir. Fikirlərinizi rəy bölməsinə qeyd etməyi unutmayın. Suallarınızı da qeyd edin. Biz növbəti verilişlərdə yenə də qayıdacaq. Mövzular da təklif edə bilərsiniz. Hər dəfə deyirik bunu, amma özümüz eşidirik. Buraxılışı bəyəni paylaşmağı da unutmayın. Burada yekunlaşdıraq. Yekunlaşdıraq. Sağ olun, dəyərli dostlar. Vaxtınızı ayırıb bizə qulaq astığınız üçün. Hər halda biz bu qədər danışdıq, yarım saatdan çox danışdıq. Amma yəqin ki, içində sizə lazım olan nəsnələri götürdü. Sağ olun, salamat qalın. Ümid edirik buna. Özünüzə yaxşı baxın.